BəroomIdə gələş cəhjlərimiz indi keçərli bir başqa vətaramız vardır. O da doktor Aruyə Dabbaxdan. Bu günündə konusu həmələlə ilə bağlı olacağını. Əlçlər ona yeməklər almaları gərəkər. Bir onu izləyin, ondan sonra təkrar danınıq burada sudan Allah. Günaydın vatanım, günaydın stüdyodaki arkadaşlar, günaydın aziz izleyenlerimiz. Devam ediyoruz siz odan, siz o sağlık olsun. konularımız sağlık bölümünde, günaydın vatanım programında. Bugün özel bir konular konuştum. Konuşacağım özellikle iki canlı kadınlar üzerine e, ne kadar önemliydi o haberler ki o mükemmeliyet ki alanlar iki canlı fetresinde. Bazı ardımlar da var çok önemli de iki canlı kadınlarımız bunun üzerine alsın, bunun üzerine geçsin. çocuğunun sağlığı için ve sahat için. E, Bugün ki önemli eee madden üzerine ki önemli bir mükemmelat üzerine konuşacağım. Bilse demir maddesidir de, ne kadar önemli. O bursda çink maddesidir nancə önəmlığı var. E, bir də neler yapar iki canlığın e, canında, var, canında. Resanu, meger, e, edesen, e, bulasan, və çocuğun e, canında. Gələğın ilk də ranı qan və siraykli məgər təhlillə edəsən bulasan əgər istiqloq varsa, xüsusilə də həkkəşənin canında məhsən var, amma qadın, iki canlıq qadın xüsusilə bu iki canlıq fətrəntə bu sənin qayıb edər. O bizdən daim dəmir az olur. Dəmir az olduqdan sonra qan az olur. Qan çoxu az gələr, ola bilər ki, çucuq e, tərmağını e, təsir etsin. Fə o bizdən biz birinci 3 ayda çox önəmli folik əcid almaq. E, Amma 3-cü e, aylardan sonra e, dəmir maddəsini almaq çox önəmlidir. Amma bunun düz ələri var. Hər gəldiyin yerdən olmaz alasan. Tibbi öz qadın doktorundan müttəbəə edəsən, onun sənə tam düzəsin verəcəktim üsülük və görə. E, bir də e, sən özü uşağının törəməğən o kiloların mütəbəqəə itmaq bütün bu aylarda çox əhəmiyyətlidir. Forik əsasından 3 ayda 3 ay çox əhəmiyyətlidir bütün neyro sistemin ə, Asap sistemin çuçuqda törəməyi üçün o üzrən bütün abhas tədqiqat isbat etdi bu onun alınmağı birinci 3 aylarda əhəmlidir bu çuquğun əzəkillə nevro sistemi əsap sistemi gözəl bir şəkildə törəsə. Gələğın ki anca aylarda dediyiniz zaman bu hadid maddəsi çox əhəmlidir dəmir maddəsi ferfor ol otduralardan kəsən qadın doktorlardan başqa məkmillat zərnoun stim konsum o da zinc. Zinc'in on de konuştuk bütün bedene ne kadar önemli var ama e, fazla double etkisi e, var e, iki canlı kadına ve karnındaki çocuğa. Neden? Təbii, güclaş, ki, canına, ə təbi bu zəmana assistimin güclə gücləntirir. Zinc o maddəndəki bütün xəliyələrin canlı çalışdırı, təgdiqə edir özün gücləntirir. Hər zaman zinq almaqı çox əhəmiyyətlidir amma tam o tam əgər ehtiyacı olduğu cürə, tam qayb etdiyi cürdə olmaz məndə bir problem yoxdur, məndə bir ə, bir faz bir heç bir şey yoxdur. Zinqi alım öz başıma nədim izlədim bunu. Bunun önəmli dedim gedim lar alım e, galatı yanlıştı. Sen o analizin yapacaksın, çebloğ var esasında alacaksın bu habı. Başkası iki canlı kadınlar zinki nereden bulsunlar? Tabi yemekten bulacaklar. Ben biz stroğunun üzerine çok geçme. Eee bodom da var, koz da var. Eee bir de fıstıkta var. Bunun fazla emagı çok önemlidir. Ee, başka bütün sebzelerde, meyvelerde var. Eee özellikle de yeşil sebzeliğler, hanı kış sebzeleri de bunlarda da en fazla zink maddesi var. Eee bu mən alasan ehtiyacı daha əyidi amma sürətlə mütəbəq edəsən bu maddə azvar <laughs> hissəsində bunu alasan başqa müəddə başqa vitamin əskikliqləri hər zaman məsləhət edərsən öz doktorundan bunu bulasan onun əsliyiğən əsliyiğə görə Quran təhdid etsən ona görə alsın sə üçün. Gələcəkdə bir ayrı bir önəmli bir e, artıq var. Hər iki canlı bunu assa, o da e, bir skan yapsın, yəni kəşf مبكر yapsın. Əgər çoruğunda bir təşabbuq varsa, o da 18-dən 20 həftə arası yerində olar. E, 18-dən 20 həftə, yəni təqribən 4.5-dən 5.5 aylıqdan 5 ay, ay arası yerində 4.5-dan 5.5, tam bu fətrədə bütün orqanlar çocuğun bitib, törüyüb, o üzrdən, əgər olabilirsən, yapsan başqa bir testlər var, məaləsə, İraqda yoxdur, amma səni alıq altında milyon sonar, 4 qıs sonar yapsan Tam sonra iktisatların yanında özellikle bu e, Fetra arayında, 18'den 20 arayında güzel bir şekilde sen çocuk karnında iken fast edecekti. Eğer bir yanlışlık var ise onu bulacaktı. Eğer bir e, e, teşebbüh hırkı varsa ise bulacaktı senin için erken erken. Bulduğu zaman sen bir plan yaparsan doğum zaman doğum üzerine. Daha iyiyse sen özel hastanede doğum yersen, doğum eğer çocuğunda bir sorun var ise, hesap sorunu var ise doğasan öz qadın doktoru yanında ki xəstəxanada çalışır. O o zəmdə bir gözəl bir plan yarar doğum üçün. Sən də o uşaq e, sağatlıda e, sağlam bir şəkildə və afiyətli bir şəkildə e, doğum yapasan. E, i̇nşallah edə biləcək fayda bulağın bütün iki canlı qadınlarımızdan bu bilgilerdən xoçaq alın, sağ olun.